Aztex Import MMC-nin Iveco markalı yüngül, orta və ağır tonlajlı yük avtomobillərinin istehsalı müəssisəsinin tikinti işləri artıq yekunlaşmaq üzrədir və yaxın aylarda müəssisədə avadanlıqların quraşdırılması prosesinə başlanılaraq gələcəkdə 90 nəfərin işlə təmin olunması nəzərdə tutulur. Sumqayıt Kimya Sənaye Parkının rezidenti olan Aztex Import MMC-nin yeni fəaliyyətə başlayacaq zavodunda müxtəlif növdə yük avtomobilləri istehsal olunacaq. Iveco markalı yüngül, orta və ağır tonlajlı yük avtomobillərinin istehsalı məhz bu məkanda həyata keçiriləcək və il ərzində təxminən 100 avtomobilin hazırlanması planlaşdırılır. İstehsal olunan avtomobillərin isə nəinki daxili bazarda satışı, həmçinin bir neçə xarici ölkəyə də ixracı nəzərdə tutulur. Zavodda istehsal olunan yük avtomobilləri 18 tona qədər yük götürmə qabiliyyətinə malik olacaq. Müəssisənin Qarabağla da bağlı planları var. Bildirmək istəyirəm ki, əlavə olaraq Cəbrayılda, Araz-Balçı iqtisadi zonasında, orada da biz rezident kimi qeydiyyata alınmışıq və yüngül tonajda yük avtomobillərinin istehsalı orada planlaşdırılır. Oradakı müəssisənin də artıq inşasına başlamışıq. Təxminən bir il sonra orada da istehsalat proseslərinə başlayacaq. Ümumiyyətlə isə Sumqayıt Sənaye Parkında yeni fəaliyyətə başlayacaq müəssisələrə 40 milyon manata yaxın investisiya ayrılıb. 300-dən artıq əlavə iş yerlərinin açılması nəzərdə tutulur. Deməli, hər iki müəssisə agentlik tərəfindən verilən bütün imtiyazlardan istifadə edirlər. Deməli, hal-hazırda agentlik tərəfindən lazım olan infrastrukturla təmin olunublar. Agentlik tərəfindən 10 il müddətinə yeni rezident statusu alan müəssisələrə imtiyazlar verilir. Bu, torpaqla, əmlak vergisi ilə bağlı, əlavə mənfəət vergisi ilə bağlı idxal olunan istehsal üçün avadanlığın gömrük rüsumları və ƏDV-lərdən azad olunmasıdır. Cənubi Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkında ümumi investisiya həcmi 6,2 milyard manat olan 40 sahibkarlıq subyektinə rezident statusu verilib. Fidan Eldarova, Əli Abbasov, ATV Xəbər.